Salam, mən Azərbaycan dili və ədəbiyyat müəllimi Sevinc Nuriyeva. Bugün sizinlə mürəkkəb cümlənin ikinci hissəsi olan tabiri mürəkkəb cümlələrdən danışırıq. Tabiri mürəkkəb cümlə nədir? Tərkibdəki sadə cümlələrdən biri. Qrammatik cəhətdən digərindən asılı olan cümlələrə deyirik tabiri mürəkkəb cümlələr. Tabiri mürəkkəb cümlələrdə bir var bizdə tabe edən, bir də var bizdə asılı olan. Yadda saxlayın, tabe edən dediyimiz zaman biz deyirik ki, buna nə deyirik? Baş cümlə. Özləməsi işarəsi istənədir. Təbii ki, belə bir kvadrata istifadə olunur. Baş cümlədən asılı olan hissə isə sizdə adlanır budaq cümlə. Baxın, budaq cümləyə siz deyirsiniz nə? Tabe olan və işarəsi sizdə nədir? Belə bir dairədən istifadə etmiş olacaqsınız. Yadda saxlayın ki, sizdə baş və budaq cümlənin ən əsas diqqət etməli olduğunuz məqam onları bağlayan vasitələrdir. Baxın, hansı vasitələrlə bağlanır? Yəni, belə deyim ki, hansı vasitə bağlanırsa, birinci başlayırsa budaq üzrə işlənmə yerinə diqqət etməlisiniz. Gəlin başlayaq. Birinci, budaq cümlə baş cümləyə tabelik bağlayıcıları ilə bağlanarsın. Buraya yazaq tabelik bağlayıcıları. Tabelik bağlayıcıları vasitəsilə bağlanırsa sizdə, bilirik ki, bizdə tabelik bağlayıcı olaraq aydınlaşdırma, səbəb, şərt və güzəşt bağlayıcılar var. Tabelik aydınlaşdırma bağlayıcıları və səbəb bağlayıcıları ilə bağlanarsa, hansılardır? Ki, belə ki, çünki biz bunları əslində keçmişik. Ona görə ki, odur ki. Bunlar sizdə nədir? Ki və belə ki aydınlaşdırma. Çünki ona görə ki, odur ki, sizdə səbəb bağlayıcılardır. Buraya yazaq A. Baxın, səbəb və aydınlaşdırma bağlayıcıları ilə bağlanarsa, bizdə əksərən baş cümlə əvvəl, budaq cümlə ikinci gəlir. Yadda saxlayın ki, baş və budaq cümlənin işlənmə yeri dedik, baş cümlə birinci gəlir əksərən. Budaq cümlə ikinci. Baxın, başın işarəsini qeyd elədim. Daha sonra budağın işarəsini qeyd elədim. Yadda saxlayın ki, burada ox işarəsi hər zaman demişdik, biz bunu sizə sintaktik əlaqədə də demişik. Hər zaman aslı tərəfdən əsas tərəfə doğru gedir. Yəni tabe olandan tabe edənə tərəf. Baxın, göründüyü kimi baxın belə. Sizə testlərdə sizi çaşdırmaq üçün belə bir ox işarəsi verəcəklər. Bu belə bir sxem səhvdir. Çünki bu sxem sizə göstərir ki, baş cümlə budaq cümlənin asılıdır. Amma belə bir bizdə anlayış yoxdur. Baş və budaq cümlənin yerinin dəyişməsinin asılı olmayaraq, ox işarəsi hər zaman budaq cümlədən, yəni tabe olandan, asılı tərəfdən əsas tərəfə doğru getmiş olacaq. Daha sonra dedik səbəblə aydınlaşdırma olanda əksərən bizdə baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Bəs bizdə var deməli şərt və güzəşt bağlayıcıları. Hansılardır şərt və güzəşt bağlayıcıları? Deməli, buraya yazaq B. Şərt və güzəşt. Şərt və güzəşt bağlayıcıları bilirik ki, indiki, bir halda ki, madam ki, hərçənd ki, bunlar bizdə şərt və güzəşt bağlayıcılardır. Bu bağlayıcıların işləndiyi cümlələrdə birinci gələcək sizdə budaq cümlə, sonra gələcək sizdə baş cümlə. Yadınızda qalsın. Məsələn, gəlin tabelik bağlayıcının işləndiyi bir cümlə sizə deyək. Mən bilirəm ki, o gələcək. Baxın, verilmiş cümləyə nəzər salsanız, burada baş cümləni, budaq cümləni baş cümləyə bağlayan vasitə ki aydınlaşdırma bağlayıcıdır. Cümlənin sxemi necə qurulur? Birinci gələn hissə sizdə 2 ilə bağlandığına görə deyirsiniz ki, olacaq sizdə baş cümlə. İkinci gələn o gələcək hissəsi olacaq sizdə budaq cümlə. Ox işarəsi baş cümlədən budaq cümləyə doğru istiqamətlənmiş olacaq. Və yaxud da sizdə şərt və güzəşt bağlayıcıları ilə bağlanmış olsun sizdə deməli cümləniz. Məsələn, hərçənd üzü gülür, amma qəlbi qan ağlayırdı. Baxın, verilmiş cümlədə sizdə güzəşt bağlayıcısı hərçənd bağlayıcısı bağlanmış olub.
Birinci gələn cümlə sizdə olacaq. Deməli, budaq cümlə, hərçənd üzü gülür səsi budaq cümlədir. Amma qəlbi qan ağlayırsa isə baş cümlədir. Cümlənin sxemi deməli sizə necə olacaq? Baxın, yuxarıda qeyd olunduğu kimi. Birinci gəlir sizdə budaq cümlə, sonra gəlir sizdə baş cümlə, ox işarəsi budaqdan baş cümləyə doğru istiqamətlənmiş olacaq. Daha sonra bizdə elə cümlələr var ki aydınlaşdırma ilə bağlanmasına baxmayaraq biz dedik ki, əksərən aydınlaşdırma və səbəb gələndə olur sizdə birinci baş cümlə. Amma bir istisna məqam var ki ilə bağlanmasına baxmayaraq nə edirsiniz? Həmin cümlədə birinci sizə gələcəyi budaq cümlə, sonra gələcəyi sizdə baş cümlə. Bu nə zaman baş verir? Bu o zaman baş verir ki, siz cümləyə təzəcə, yenicə, indicə sözlərini artıra bilirsinizsə. Əslində bu tipli cümlələr bizdə zaman əlaqəli tabeli mürəkkəb cümlələrdir. Amma biz sizinlə tabeli mürəkkəb cümlənin növlərini keçmirik. Sadəcə bağlayıcı vasitələrə nəzər salmalısınız. Məsələn, evə çatmışdı ki, zəng gəldi. Bax, gəlib burada 2 ilə bağlanıb deyə siz götürmürsünüz ki, birinci başı sonra budaqdır. Artırın. Yenicə, təzəcə, indicə sözlərini cümləyə əlavə edin. Yenicə, indicə evə çatmışdı ki, zəng gəldi. Fikir verirsiniz, bu sözlər artıra bildim deyə. Birinci olacaq sizdə budaq cümlə, ikinci gələcək sizdə baş cümlə. Ox işarəsi budaqdan baş cümləyə doğru istiqamətlənmiş olacaq. Daha sonra İkinci bağlayıcı belə deyək, vasitə kimi nəyə götürə bilərsiniz burada? Bağlayıcı sözlər. Bağlayıcı sözlər. Bax, nədir bağlayıcı sözlər? Bağlayıcı sözlər sizdə budaq, baş, quruluşlu, tabeli mürəkkəb cümlələrdə işlənir. Bağlayıcı sözlər sizdə çox vaxt siz bunlara deyirsiniz sual əvəzlikləri. Baxın, biz sizinlə sual əvəzlərini keçmişik. Siz morfologiyada həmin sözlərə deyəcəksiniz sual əvəzləri. Sintaksisdə, yəni tabeli mürəkkəb cümlədə onun adı dəyişir, olur nə? Bağlayıcı söz. Bağlayıcı sözlər sizdə çox vaxt sual əvəzliyi və yaxud da sual əvəzliyi plus ki ədatı ilə ifadə olunur. Budaq cümlədə yerləşir və sintaktik funksiya daşıyır. Yəni cümlə özü olur. Hansı ki, belə deyək, cümlə özünün sualıdırsa, həmin cümlə özü kimi işlənmiş olacaq. Məsələn, kim əziyyət çəkir, o da bəhrəsini görür. Baxın, verilən cümləyə nəzər salsanız, verilmiş cümlədə sizdə birinci gəlib nə? Budaq, sonra baş. Bizim budaq cümləmizdə işlənib kim? Yəni bağlayıcı söz işlənib. Yalnızdasa biz sizinlə sual cümlələrini keçəndə demişdik ki, sual cümlələri iki məqamda sual intonasiyası yaratmış olmayacaq. Həmin məqamlardan biri baxın bu məqamdır. Yəni tabeli mürəkkəb cümlədə bağlayıcı söz kimi işlənəndə. Fikir verirsiniz, burada sual əvəzi işlənib, amma cümlə nədir? Sual intonasiyası yaratmış olmur. Yadınızda qalsın. Cümlə özü kimi işlənir. Baxın, əziyyət çəkir. Kim olur cümlənin mübtədası? Yəni sintaktik vəzifə daşıyacaq, funksiyası olacaq. Hər zaman bağlayıcı sözün işləmə məqamı nədir? Birinci budaq, sonra baş cümlənin gəldiyi məqamdır. Yəni sizdə birinci baş, sonra budaq gələrsə, orada bağlayıcı söz işlənə bilməz. Nə zaman olur? Birinci budaq cümlə gəlsin, sonra baş cümlə gəlsin. Və hər zaman da budaq cümlədə işlənir sizdə bağlayıcı sözünüz. Yadınızda qalsın. Sual əvəzləri hansılardır? Sizdə biz bunları keçmişik. Kim, nə, hara, nə cür və yaxud da sual əvəzlərindən başqa bizdə ola bilər hər kəs ki, hər kim ki, o zaman ki, o vaxt ki, o yerə ki. Bu sözlər də sizdə bağlayıcı söz vəzifəsində işlənə bilər. Məsələn, hər kəs ki məni tutalım. Tanıyır. Onda deməli, hər kəs ki məni tanıyır, o zaman olsun. O zaman mən də tədbirdə
Nə uzun cümlə oldu. İştirak edəcəm. Demə, baxın. Burada sizdə cümləmizin belə deyə quruluşu sizdə birinci budaq cümlə, sonra baş cümlənin gəldiyi məqamdır. Strukturu belə qururuq. Birinci cümlədə, yəni budaq cümlədə fikir versə, hər kəs ki, bağlayıcı sözündən istifadə olunmuş oldu. Yadınızda qalsın. Daha sonra bizdə çox zaman qarışdırıb bağlayıcı sözlə bağlayıcılar. Bunları qarışdırmamaq üçün nə edirsiniz? Bağlayıcı sizdə köməkçinin ilk hissəsidir. Bağlayıcı söz isə sizdə nədir? Təbii ki, sual əvəzlikləri. Yadınızda qalsın. Bağlayıcı sizdə müstəqil leksik məna daşımır, sualı olmur, cümlə özü olmur. Budaq cümləni baş cümləyə bağlamağa xidmət etmir bağlayıcı. Üzr istəmək, bağlamaq xidmət eləyir bağlayıcı. Təbii ki, tabeli bağlayıcıdan danışırıq. Bağlayıcı sözlər isə sizdə nə edir? Bilirik ki, sual əvəzləri ifadə olunur. Əsas ilk hissəsi olduğuna görə bir leksik məna daşıyır. Cümlə özü olur. Budaq cümləni baş cümləyə bağlayır və həmişə sizdə işlədir budaq cümlədə. Yadınızda qalsın. Daha sonra digər bağlayıcı vasitələrimiz nədir? Bilirik ki, bizdə bəzi şəkilçi və ədatlarımız var, bəzi modal sözlərimiz var ki, həmin sözlər də baş və budaq cümlə arasında bağlayıcı vasitə ola bilər. Hansılar? Məsələn, sa və yaxud da sa plus da, sonra sa plus belə. Bunlar da və belə burada ədat yanınızda qalsın. Daha sonra m üstü 4 ədatı var. Sual ədatı deyirik buna. Düzü, doğrusu, daha sonra düzdür, doğrudur. Bunlar da sizdə nədir? Modal sözləri bilirsiniz. Baxın, burada qeyd elədiyim şəkilçi və ədatlar olsun, bəzi modal sözlər vasitəsilə bağlansın. Bu zaman sizdə işlənəcək. Birinci deməli, budaq cümlə, daha sonra isə sizdə işlənmiş olacaq baş cümlə. Gəlin yazaq. Məni tanısa, salam verəcək. Baxın. Verilmiş cümlə fikir verirsə sizdə tanısa. Nə işlənib sizdə? Şərt şəkilçisi. Yadda saxlayın, sanı siz cümlədə həm götürə bilərsiniz şərt şəkilçisi kimi, həm də ola bilər sizdə isə hissəciyinin qısaltması olan sa. Fərq eləmir. İki məqamda da işləndiyi zaman sizdə baş və budaq cümlədə bağlayıcı vasitə kimi işlənə bilər. Və hər zaman da sizdə bu zaman nə edirsiniz? Deməli, birinci budaq, daha sonra isə sizdə işlənmiş olacaq baş cümlə. Məni tanısa salam verəcək. Birinci cümlə sizdə olur deməli, budaq cümlə, daha sonra isə sizdə gəlir baş cümlə anlayışı. Məsələn, isə hissəciyi olduğu zaman necə işlədə bilərsiniz? Qonşun pisdirsə, köç qurtar. Baxın, bu cümlədə sizdə pisdirsə hissəsində işlənmiş sa sizdə nə olacaq? İsə hissəcinin qısaltması. Bilirik ki, sa şərt şəkilçisidir və feillə aid olan bir xüsusiyyətdirsə, nədir? Yalnız feillərə artıla bilər. Amma siz isəni həm adlara, həm də nəyə artıra bilirsiniz? Feillərə. Bəzən çox səhv başa düşülür. Buradakı sasəni gəlib şərt şəkilçisi kimi götürürlər. Amma bilirsiniz ki, pis sözü sizdə ilk hissəsi baxımından sifətdir. Deməli, siz buradakı sanı şərt yox, yalnız isə hissəcinin qısaltması kimi qəbul edə bilərsiniz. Çünki isə hissəci həm adlara, həm də deməli, feillərə qoşulmuş olacaq. Sağ şərşə keçsə sizdə yalnız deməli feillərə qoşulur. Yanınızda qalsın, özdə təsvirlənən feillərə. Təsvirlənməyən feillərə siz hissəci, yəni idi, imiş, isə hissəciyi qoşa bilmərsiniz. Yanınızda qalsın. Daha sonra dördüncü bağlayıcı vasitə nədir sizdə? İntonasiya. Yəni siz cümlədə heç bir bağlayıcı vasitə görmürsünüz. İntonasiya bağlı. Məsələn, el bilir, sən mənimsən. Məsələn, daha sonra başqa bir cümlədə yazaq. Pis adamdır. Yaxın durma. Baxın, burada verilən iki cümlədə də siz görürsünüz ki, birinci və ikinci cümlələrdə heç bir bağlayıcı vasitə sizin diqqətinizi çəkmir.
Hər iki cümlə sizdə intonasiya ilə bağlanıb. Bu zaman nə edirsiniz? İntonasiya bağlandığı zaman sizdə birinci budaq, sonra baş cümlə də işlənə bilər. Birinci baş cümlə, sonra budaq cümlə də işlənə bilər. Bəs siz bunu necə müəyyən edəcəksiniz? Təbii ki, və sanın köməyi ilə. Əgər intonasiyaya bağlanmış bir cümləyə gəlib siz ki, bağlayıcısını əlavə edə bilirsinizsə, bu zaman sizdə birinci işlənir baş cümlə, daha sonra işlənir sizdə budaq cümlə. Məsələn, el bilirsən mənimsən cümləsində mən təxəyyülümdə bura nə edirəm? Kini bərpa edirəm. El bilir ki, sən mənimsən. Bura artırdığım ki, aydınlaşdırma tabeliyi bağlayıcıdır. Çox rahatlıqla artıra bildimsə, sizdə deməli birinci işlənəcək baş cümlə, sonra işlənəcək budaq cümlə. Baxın, sxemi oldu belə. Amma verilmiş intonasiya ilə bağlanmış cümləyə yadda saxlayın ki, deməli, əgər ki, sanı artıra bilirsinizsə, bu zaman sizdə birinci işlənir budaq cümlə, daha sonra isə baş cümlə. Pis adamdırsa, yaxın durma. Fikir verdinizsə, biz bura nə elədik? Sanı artıra bildik. Təbii ki, buradakı sanı siz nə götürəcəksiniz? İsə hissəcinin qısaltması kimi. Çünki belə deyim də adları artırmışsınız burada. Sanı artıra bildiyinizə görə burada olacaq sizdə birinci budaq cümlə, sonra isə işlənmiş olacaq sizdə nə? Baş cümlə. Yadınızda qalsın. Yəni belə nəticəyə gəlirdik ki, intonasiyaya bağlanmış belə deyək cümlələrdə deməli, birinci həm baş, həm də budaq cümlə işlənə bilər. Ki artıra bilirsinizsə, sizdə olur deməli birinci cümlə baş cümlə, sanı fərqlənmir isə olsun və yaxud da şər şəkilçisi olsun, əlavə edə bilirsinizsə, bu zaman sizdə nə olacaq? Deməli, birinci budaq cümlə, sonra baş cümlə gəlmiş olacaq. Bizim burada diqqətinizi cəlb edən bir dənə məqam var. M ədatından danışmadıq. Baxın, M ədatı işlənən mürəkkəb cümlənin sonunda. Yadda saxlayın ki, biz bilirik ki, M sizdə nədir? Sual ədatıdır. M sual ədatı sizdə tabeli mürəkkəb cümlədə baş və budaq cümlə arasında bağlayıcı vasitə kimi işlənə bilər. Baxın, mən bura yazdım bayaq ki, M ədatı işlənən cümlədə siz birinci, deməli sizdə işlənəcək budaq cümlə, sonra işlənmiş olacaq baş cümlə. Buradakı belə deyək də şəkilçi və modal sözləri işləndiyi zaman. M da onların daxilindədir. İndi, bəs siz M işlənən bütün cümlələri götürürsünüz ki, birinci budaq, sonra baş cümlə gəlir. Təbii ki, xeyr. Nə edirsiniz? Əgər siz M işlənən cümlədə siz gəlib M-dan sonra ki ədatını artıra bilirsinizsə, həmin cümlədə birinci işlənəcək baş, sonra budaq. Məsələn, yəni cümlə yazaq, nəzər yetirək. Bilirsənmi necə canlar dolanır? Bir yazaq bura, evə çatdınmı? Xəbər et. Bax, buna fikir verirsə, mən iki cümlə yazmışam və hər birində M-dan istifadə etmişəm. Bəs mən hardan bilim ki, verilmiş cümlədə birinci budaq, sonra baş cümlə gəlir. Baxın, əgər ki, siz gəlib M ədatından sonra ki əlavə edə bilirsinizsə, həmin cümlədə birinci gələcək sizdə baş cümlə, sonra gələcək budaq cümlə. Bu zaman ki, siz ki artıra bilirsiniz, orada işlənmiş M tabeli mürəkkəb cümlədə baş və budaq cümlə arasında bağlayıcı vasitə deyil. Həmin cümləni siz götürürsünüz, deməli, intonasiya vasitəsilə bağlanmış cümlə. Məsələn, bilirsənmi necə canlar dolanır? Fikir verirsinizsə, burada deməli, M ədatı işlənən mürəkkəb cümlənin sonunda sizdə sual işarəsi var. O zaman birinci cümlə sizdə olur baş cümlə, ikinci cümlə isə sizdə olur nə? Budaq cümlə. Və görürsünüz ki, deməli, gəlib bura siz nə edirsiniz? Kini təxəyyülünüzdə bərpa edə bilirsən. Bilirsənmi ki, necə canlar dolanır? Bu hissədə fikir verirsə cümlənin sonunda sual işarəsi qoyuldu. Mən daha sonra bunu dəqiqləşdirmək üçün bura ki bağlayıcısını əlavə edə bildim. Deməli, bu cümlədə birinci işlənib sizdə nə? Baş cümlə.
Daha sonra işlənib sizdə budaqcıl. Baxın, siz artıq bildiniz ki, Çini təxəyyülünüzdə bərpa edə bildinizsə, artıq deməli burada birinci baş, sonra budaqdır. Bəs burada birinci sizdən bağlayıcı vasitə kimi soruşsa ki, nə ilə bağlanıb? Təbii ki, deyəcəksiniz intonasiya vasitəsilə. Çünki siz kino təxəyyülünüzdə bərpa eləmisiniz də. M sizdə bağlayıcı vasitə olmadığına görə, başqa bir bağlayıcı vasitə görmədiyinizə görə, burada deyirsiniz sizdə nədir? İntonasiya ilə bağlanmış olacaq. Amma əgər cümlədə sual məzmunu yoxdursa və orada M ədatı işlənibsə, həmin cümlədə birinci gəlir sizdə budaq cümlə. Və bunu başqa cür necə tapa bilərsiniz? Görürsünüz ki, evə çatdımı xəbər et. M işlənib sizdə. Amma burada işlənmiş cümlədə heç bir sual məzmunu yoxdur. Deməli, burada işlənəcək sizdə birinci budaq cümlə, sonra işlənir sizdə baş cümlə. Və yaxud gəlib siz burada M sual ədatını anda feili bağlama şəkilçisi ilə əvəz edə bilərsiniz. Evə çatdımı xəbər et. Gəlin bunu dəyişək. Evə çatanda xəbər et. Fikir verirsə, çox rahatlıqla mən buradakı M ədatını anda ilə əvəz etdimsə, deməli, məndə nədir? Burada bağlayıcı vasitə kimi işlənib. Birinci məndə gəlib budaq cümlə, daha sonra isə işlənib sizdə nə? Baş cümlə. Bu tipli cümlədə artıq sizdə nədir? M ədatı, deməli, bağlayıcı vasitə kimi işlənir. Çünki sizdə nədir? Buradakı cümlədə cümlənin yerini, yəni baş və budaq cümlənin yerini M-ya görə müəyyən edirsiniz. Və anda ilə əvəz edə bilirsinizsə, sual cümləsi yaratmırsa, birinci gəlirsiniz də budaq, sonra isə baş cümlə alınır. Yadınızda qalsın. Daha sonra üzr istəyirəm. Çox üzr istəyirəm. Deməli, dizide baş cümlədə sizdə işlənə bilər əvəzlik gəlib. Nədir əvəzlik gəlib? Deməli, baxın, bəzən baş cümlələrdə biz dedik ki, sizə bağlayıcı sözlər sual əvəzlikləridir. Biz əvəzlik qəlibə deyirik sizdə nə? İşarə əvəzlikləri. Bax, bəzən baş cümlədə işarə əvəzləri və işarə məzmunlu sözlər işlədilir. Budaq cümlənin növünü müəyyən edir. Baxın, bağlayıcı söz budaq cümlənin növünü müəyyən etmir. Amma əvəzi gəlib isə sizdə budaq cümlənin növünü müəyyən etmiş olacaq. Əvəzi gəliblər sizdə işarə əvəzilərdir. O, bu, elə, belə, onda, bunda, odur, budur, ora, bura, o zaman, o qədər, o yerə, o vaxt, orası, burası. Bu tipli sözlər sizdə əvəzlik gəlib adlanır. Baş cümlədə işlənən, daha çox adətən deməyək, həmişə əvəzli qəliblər işlənir baş cümlədə. Bağlayıcı sözlər işlənir sizdə budaq cümlədə. Biz dedik ki, əgər ki bir cümlədə bağlayıcı söz varsa, cümlə hansı tipli cümlələrdə işlənir? Birinci budaq, sonra baş cümlə kimi, belə deyək, bu strukturda olan cümlələrdə bağlayıcı sözdən istifadə edə bilərsiniz. Baxın. Bağlayıcı söz hər zaman işləndi budaqda, əvəzi gəlib hər zaman işlənəcək baş cümlədə. Yanınızda qalsın. Amma əvəzi gəlib istəyir birinci budaq, sonra baş cümlə strukturunda olsun. İstəyir birinci baş, sonra budaq cümlə strukturunda olsun. Hər iki məqamda sizdə əvəzi gəlib işlənə bilər. Məsələn, onu bilirdik ki, tutalım. Sabah o xəstəxanaya gedəcək. Baxın, burada işlənmiş onu sözü sizdə nədir? Əvəzli gəlibdir. Ki ilə bağlandı. Birinci deməli baş, sonra gəlir sizdə nə? Budaq cümlə anlayışı. Amma birinci sizdə budaq, sonra baş cümlə gələrsə və orada bağlayıcı söz işlənərsə, gələn cümləni yazaq. Kimi dedimsə, onu da çağırın. Baxın. Siz əvəzli qəlibə həm də deyəcəksiniz nə? Qarşılıq söz.
Yəni ikinci adı kimi qarşılıq sözə deyə bilərsiniz. Amma nə zaman deyirsiniz? Baxın. Birinci baş, sonra budaq cümlə gələndə mən buradakı onu sözünə deyəcəm əvəzlik gəlib. Buna artıq qarşılıq söz demirəm. Amma birinci budaq, sonra baş cümlə gələndə mənim budaq cümləmdə bağlayıcı söz işlənərsə, görürsünüz, burada kimi bağlayıcı sözü var. Burada bağlayıcı söz işlənərsə, mən ikinci tərəfdə işlənmiş deməli. Burada görürsünüz onu sözü var. Birinci tərəfdə işlənmiş bağlayıcı da ikinci tərəfdə nə edəcəm? Qarşılıq verməliyəm ona. Yəni belə deyim də, ikinci tərəfdə onun qarşılığını göstərməliyəm. Burada işlənmiş kimi bağlayıcı sözünün baş cümlədəki qarşılığı nə olacaq? Onu qarşılıq söz deyəcəksiniz. Əslində bu da əvəzlik gəlirdi. Sadəcə belə deyim, birinci budaq sonra baş cümlə gəldiyinə görə siz birinci cümlədə işlənmiş bağlayıcı sözə ikinci tərəfdə qarşılıq verdiyinizə görə siz buna deyəcəksiniz qarşılıq söz. Bir də deyirəm, əgər birinci baş sonra budaq cümlə gələrsə, onu bilirdim ki cümləsində. Fikir verirsiniz, birinci başlı sonra budaqdır. Bu tipli cümlədə əgər sizdə işlənib, sual belə deyək, işarə əvəzi işlənərsə, bu tipli cümlədəki onu sözünə deyirsiniz, əvəzlik gəlib. Heç nəyə qarşılıq vermədiyinizə görə bu sadəcə əvəzlik gəlirdi. Amma birinci budaq, sonra baş cümlə işlənmiş cümlədə siz gəlib bağlayıcı sözə ikinci cümlədə belə deyim, sual əvəzliyi, üzr istəyirəm, işarə əvəzi ilə qarşılıq verirsinizsə, siz artıq ona nə deyəcəksiniz? Qarşılıq söz demiş olacaqsınız. Əslində bu da sizdə nədir? Əvəzlik gəldi. Sadəcə qarşılıq verdiyinizə görə ona qarşılıq söz demiş olacaqsınız. Yadınızda qalsın. Əvəzlik gəlib və qarşılıq söz yadda saxlayın ki, budaq cümləni baş cümləyə bağlayan vasitə deyil. Siz bağlayan vasitə kimi buradakı kimini götürəcəksiniz. Yəni burada bağlayıcı sözü belə deyək də, budaq cümləni baş cümləyə bağlayan vasitə kimi qəbul edirsiniz. Amma burada işlənmiş qarşılıq söz isə bağlayıcı vasitə kimi qəbul etmiş olmursunuz. Yadınızda qalsın. Əvəzlik gəlib sadəcə deməli budaq cümlənin növünü müəyyən edir. Məsələn, kimi dedimsə, onu da çağırın. Bu cümlədə onu sözü kimi tamamlıq vəzifəsindədir. Deməli nədir sizdə? Tamamlıq budaq cümləsi. Onu bilirdim ki, sabah gələcək. Nəyi bilirdim? Onu. Deməli nədir sizdə? Tamamlıq budaq cümləsi. Mənim arzum. Tamam. Odur ki, qalın, sən gələsən. Baxın. Mənim arzum nədir? Görürsünüz, odur sizdə. Deməli, əvəzlik qəlibidir. Nədir sualına cavab verir. Cümlədə xəbər vəzifəsindən. Deməli, xəbər deməli, budaq cümləsi hesab etmiş olacaqsınız. Fikir verirsə, mən budaq cümlənin növünü əvəzlik qəlibə görə müəyyənlədim. Yəni, bağlayıcı söz sadəcə bağlayan vasitədir. Budaq cümləni başa bağlayan bir vasitə kimi qəbul edirsiniz. Amma digər məqamlarda siz onu nə edirsiniz? Əvəzlik gəlib isə sadəcə cümlənin, budaq cümlənin növünü müəyyən edən bir vasitə kimi yanaşmış olacaqsınız. Yadınızda qalsın.